Qarabağ Azərbaycanın ən füsunkar bölgələrindən biridir. Burada təbiət öz gözəlliyini şövqlə sərgiləyir. Dağlar, dərələr, meşələr və bulaqlar bu diyarın təbiət mənzərəsini zənginləşdirir. Qarabağın dağları əzəmətli zirvələri ilə tanınır və hər fəslin özünə məxsus gözəlliyi var. Qışda ağ örpəyə bürünən Qarabağ dağları yazda yaşıllıqlara qərq olur. Çiçəklərin rəngindən təbiət möhtəşəm bir rəsm əsərinə çevrilir. Tarixi və memarlığı baxımından Qarabağ qədim abidələri ilə də seçilir. Neçə-neçə tarixi hadisələrə şahidlik eləyən bu abidələr həm yerli, həm də xarici turistlərin diqqətini cəlb eləyir. Qarabağ təbiəti və tarixi bir-birini tamamlayır. Sanki bu bölgədə keçmişlə bugün arasında bir körpü, bir bağ var. Azərbaycanın qədim torpaqları olan Qarabağın təbiəti və abidələrinin yaşı ilə seçilən ərazilərindən biri də Cəbrayıldır. Qarabağ bölgəsinin mirvarilərindən olan Cəbrayıl, Kiçik Qafqaz sıra dağlarının cənub-şərqində, Araz çayının sol sahilində yerləşir. Cəbrayılın cənub hissəsi İran İslam Respublikası ilə həmsərhəddir. Onları ayıran bölgədə məşhur olan Araz çayıdır. Sərhəddən axan Araz çayının üzərində əsrlər boyu cürbəcür körpülər salınıb. Günümüzdə isə onlardan cəmi ikisi gəlib çıxıb, Xudafərin körpüləri. Bu körpülər yaxın və orta şərq regionunda həm əzəmətinə, həm də İpək yolunun üstündə olduğu üçün əhəmiyyətinə və mahiyyətinə görə çox məşhurdular. Bu günləri Cəbrayılda həm də Xudafərin körpülərini kəşf edəcəyik. Cəbrayılın adı rayonun mərkəzi olan Cəbrayıl kəndinin adından götürülüb. Deyilənə görə kəndin əsasını qoymuş Cəbrayıl ata 8-ci əsrdə yaşamış Sultan Əhməd adlı hökmdarın yaxın adamlarından biri olub. Ziyarət dağından Araz çayına qədər ərazilər Cəbrayıl atıya və onun övladlarına məxsus olub. Alimlərin araşdırmaları isə Cəbrayılın tarixinin daha qədim dövrlərə gedib çıxdığını sübut eləyir. Arxeoloji qazıntılar nəticəsində rayon ərazisində qədim yaşayış məskənlərinə aid izlər aşkar edilib. Bu məskənlər eramızdan əvvəlki dövrlərə aid olub. Məhz bu fakt bölgədə insanların çox qədimdən məskunlaşdığını göstərir. Cəbrayıl bəşər tarixinin ən qədim insan məskənlərinin biri olan dünya əhəmiyyətli abidə Azıq mağarasının yaxınlığında yerləşir. Bu isə bir çox faktları üzə çıxardır. Orta əsrlərdə Cəbrayıl bölgəsi mühüm ticarət yolları üzərində yerləşib. Əsas ticarət yollarının biri İpək yolu bu ərazidən keçərək bölgənin iqtisadi və mədəni əlaqələrini gücləndirib. Cəbrayıl rayonu 1930-cu ildə yaradılıb. 1963-cü ildə isə ləğv edilərək qonşu Füzuli rayonu birləşdirilib. 1964-cü ildə isə yenidən yaradılıb. Azərbaycanın paytaxtı Bakıdan 373 km aralda yerləşən Cəbrayıl cazibəsi ilə həmişə diqqət mərkəzində olub. Cəbrayılın tarixi üçün ən acı dönəmlərdən biri 1993-cü ildir. Bu dövrdə Cəbrayıl Ermənistan silahlı qüvvələri tərəfindən işğal olunub. 27 ildən çox işğal altında qalan bu ərazi 2020-ci ildə Azərbaycan silahlı qüvvələri tərəfindən işğaldan azad edilib. Hazırda Cəbrayıl Qarabağın yenidən qurulan ərazilərindəndir. Cəbrayıl
Cəbrayılda bir sıra qiymətli, günümüzə qədər gəlib çıxan tarixi abidələr var. Araz çayı üzərində yerləşən Xudafərin körpüləri Cəbrayılın ən məşhur tarixi abidələrindən biridir. Bu körpülər 11 və 12-ci əsrlərdə inşa olunub və Azərbaycanın memarlıq irsinin ən gözəl nümunələrindən biridir. Vaxtilə bu körpülər İpək yolunun mühüm hissəsi olub. Onlar bölgənin ticarət əlaqələrində böyük rol oynayırlar. Xudafərin körpüləri Qumlaq kəndində düzənli ərazidə yerləşirlər. Bu kənd Araz çayı boyunca uzanan qədim və strateji əhəmiyyətə malik yaşayış məskənidir. Qumlaq kənd ərazisindən keçən yollar vasitəsilə ticarət karvanları şərq ilə qərb arasında əlaqələr yaradıb. Vaxtı ilə kənd ticarət və nəqliyyat mərkəzi kimi fəaliyyət göstərirdi. Körpü tağlarının dayaqları qayalar üzərində ucaldığından aşırımlar müxtəlif ölçülü və sərbəst düzümlüdür. Yuxarı qatda divar hörgüsü kərpiclə aparılıb. Bu isə ara memarlıq məktəbi üçün xarakterikdir. Hər iki materialın uyarlığı körpüyə bədilik və gözəl görünüş verib. İran tarixçisi Həmdullah Qəzvini öz əsərlərində yazırdı ki, Xudafərin körpülərinin adı Xuda Afərindir. Yəni, mənası Allaha mərhaba deməkdir. Eyni zamanda tarixçi qeyd edirdi ki, bu körpünü Məhəmməd Peyğəmbərin yaxın adamı Bəkir İbn Abdullah inşa edir. Miladi tarixi ilə 736-cı ildə. Bəzi mənbələr isə göstərir ki, o şəxs onu inşa elətdirməyib, sadəcə olaraq onu təmir elətdirib. Hazırda qəbul olunan tarixə görə Xudafərin körpüsü 1027-ci ildə Şəddadilər hökümdarı Fəzil İbn Məhəmməd tərəfindən rəddadilərlə mübarizə aparmaq üçün inşa edilib. Ağa Məhəmməd Şah Qacar Azərbaycana yürüş eləyəndə gördüyünüz bu 15 aşırımlı Xudafərin körpüsünün bir hissəsini uçurdub, amma sonradan onu bərpa eləyiblər. Hal-hazırda körpünün uzunluğu təxminən 200 metrə yaxındır, eni 4,5, hündürlüyü isə 12 metrdir. Onun tağları kərpiçdən hörülsə də əsas kütləsi çaydaşlarındandır. Ecazkar memarlıq nümunələri olan Xudafərin körpüsü Cəbrayıl ərazisindəki qiymətli tarixi abidələrdəndir. O, Cənubi Azərbaycanla Şimalı Azərbaycanın orta əsr şəhərlərini birləşdirən karvan yolunun üstündə tikilib. Eyni zamanda mühüm hərbi strateji əhəmiyyət daşıyır. Araz çayının ən dar qayalıqlarla əhatələnən yerində inşa edilmiş iki körpü 7-ci əsrin sonu 9-cu əsrin əvvəllərindən başlayaraq 19-cu əsrə kimi fəaliyyət göstərib. Körpülərin birləşdiyi hər iki sahil gözəl dağlıq landşaftı olan mənzərəli yerlərdir. ...15 aşırımlı körpüdən 750 metr qərbdə olan 11 aşırımlı körpü başdan başa daşdan tikilib. O, iri daş lövhələrlə yüzlənib. Daha monumental görünən 11 aşırımlı körpünün indi cəmi 3 tağı qalıb. Vaxtı ilə 11 aşırımlı olan bu körpü Baş Xudafərin adlanır. Tədqiqatçıların fikrinə görə onu 13-cü əsrdə Elxanilər hakimiyyəti dövründə antik körpünün qalıqları üzərində inşa ediblər. Körpünün uzunluğu 130, eni 6, hündürlüyü isə 12 metrdir. 20-ci əsrin 30-cu illərində Şimalı və Cənubi Azərbaycan arasında gediş-gəlişi saxlamaq üçün SSRİ və İran hökuməti razılığa gəlib ki, onun giriş tağlarını dağıtsınlar. Ondan sonra el arasında bu körpüyə sınıq körpü adı verirlər. Araz çayı üzərində 7-8-ci əsrlərdə salınan, 12-13-cü əsrlərdə isə yenidən bərpa edilib istifadəyə verilən sınıq körpü, uzun illər boyu ticarət karvanlarının, səyyahların və yerli əhalinin Araz çayını keçməsi üçün istifadə edilirdi. Sınıq körpü daş və kərpiç materiallardan inşa edilib. Dövrün ənənəvi memarlıq texnologiyalarına uyğun olaraq
bərk və davamlı tikilib. Araz çayı üzərindəki bu cür körpülər çay boyunca ticarət və hərbi keçidlər üçün mühüm infrastruktur obyektləri hesab olunurdu. Sınıq körpü təkcə Azərbaycan üçün deyil, həm də ümumilikdə Qafqaz və Yaxın Şərq üçün əhəmiyyətli bir abidədir. O, keçmişdə bu bölgənin iqtisadi və mədəni mərkəzlərinin biri olduğunu sübut edir. Dünya əhəmiyyətli tarixi hadisələrlə bağlılığına, gözəl landşaftla əhatələnməsinə, yüksək memarlıq mühəndisəlli və digər xüsusiyyətlərinə görə Xudafərin körpüləri Azərbaycan memarlığının universal dəyərli abidələrindəndir. Dayaqları təbii özüllər, qayalar üzərində ucaldığından bu körpülər tarixin tufanına uzun müddət tab gətirə biliblər. 11-13-cü əsrlərə aid edilən Xudafərin körpüləri 19-cu əsrə qədər çox gedişli, gəlişli olublar. Onlar tək ölkə daxili, ölkələr arası deyil, hətta qitələr arası fayda veriblər. Çox təəssüf ki, zaman-zaman ayrılığın qurbanı olan Xudafərin körpüləri dağılıb. Amma nə qədər dağılsa da və ya dağıdılsa da, onlar öz əzəmətini, qürurunu və qiymətini saxlayırlar. Cəbrayıl ərazisi Azərbaycanın qədim insan məskənlərindən biri kimi tanınır. Bu bölgə təkcə tarixi abidələri və memarlıq nümunələri ilə deyil, həm də burada yerləşən qədim insan yaşayış məskənləri ilə də diqqət çəkir. Cəbrayıl rayonunun ərazisində müxtəlif paleolit dövrünə aid tapıntılar aşkar olunub. Ərazi təbii şəraiti və coğrafi mövqeyi ilə qədim insanların burada uzun müddət yaşaması üçün əlverişli olmuşdu. Araz çayının yaxınlığı və bölgənin dağlıq çəmənlik landşaftı qədim insanlara ovçuluq, əkinçilik və heyvandarlıq üçün uyğun şərait yaradırdı. Cəbrayılın Dağ Tomas kəndi yaxınlığındakı 7-8 kilometr uzanan dərədə yerləşən böyük mağara bunu deməyə əsas verir. Biz Cəbrayılın Dağ Tumaz kəndi ərazisində yerləşən dərədəyik. El arasında ona nəfəsli dərə deyirlər. Bu yol bizi Divlər Sarayı adlanan mağaraya aparır. O mağara ki, orada vaxtı ilə qədim insanlar yaşayıb. Yol boyu isə sizi gözəl mənzərə və belə laləliklər müşahidə eləyəcək və siz bundan zövq alacaqsınız. Onu da deyim ki, Divlər Sarayı mağarası hələ tam tədqiq olunmuyubdur. Yəni, kəşf eləməyiblər. İndi biz çalışacaq onu kəşf eləyək və orada gördüklərimizi sizə göstərək. Gəlin, qorxun. İbtidai insanların yaşaması üçün burada vaxtilə çox münbit şərait olub. Deyilənə görə buralar meşəliklərlə əhatə olunub, yaxınlıqda çay axıb. Bu isə ibtidai insanlar üçün vacib faktdır. Ümid eləyirəm ki, Divlər Sarayı mağarasında bizi yeni-yeni kəşflər gözləyir. İndi isə yolçu yolda gərək. Gidək.
Dərə ilə bir xeyli yol gələrək, nəhayət gəlib çıxdıq Cəbrayılın Dağ Tumas kəndi ərazisində yerləşən Divlər Sarayı adlanan mağaraya. Gördüyünüz bu hissə onun giriş qapısıdır. Deyilənə görə burada ibtidai insanlar yaşayıb və bu o insanlardır ki, onlar azıqda yaşayan azıxantroplarla əlaqəsi olub. Hər halda belə fərzi eləyirlər. Onu da deyim ki, bu mağara hələ tam kəşf olunmayıb. Biz indi çalışacaq, onun içərisində baş verənləri çəkib sizə göstərək. Divlər sarayında div olmasa da, buranın, mağaranın böyüklüyü saray kimidir. Burada bir böyük dəhliz var. Hündürlük bəzi yerdə 3, bəzi yerdə isə 20 metrə aşır. Bu mağaranın stalaktitləri isə azıq mağarasındakı stalaktitlərə oxşamır. Ola bilər onun tərkibi fərqlidir. Nəhəng bir dəhlizdən ibarət olan bu mağaranın böyük hissəsini torpaq qatı örtüb. Əgər burada tədqiqatlar aparılsa, ola bilər neçə-neçə təbəqələr, neçə-neçə mədəniyyətlər, neçə-neçə sivilizasiyalar aşkar oluna bilər. Ümumiyyətlə, Divlər Sarayı mağarasını kəşf etmək çox maraqlı olardı. Cəbrayılda yerləşən Divlər Sarayı mağarası ölkə əhəmiyyətli abidədir. Amma o, azıq və tağlar mağarası kimi dünya əhəmiyyətli abidə olmağa layiqdir və belə bir abidəni kəşf eləməyə dəyər.